Ellər sənə qibtə edir şəhidim. Ellər sənə hörmət edir şəhidim. Öz canını fəda edən vətənə, düşməninə nifrət edən şəhidim. Torpağının hər quruca daşını təmiz bilən şəhidim. Bu ölkənin bütün vətəndaşını əziz bilən şəhidim. Ata-anasını, bacı qardaşını gözünü yollarda qoyan şəhidim. Tarix yazan şəhidlərin adını bir şeirdə mən yazanda utandım. O igidlər gedib şəhid oldular. Mən sağ qaldım, sağ qalmağa utandım. Mən bir ömür yazsam belə şeirlər, yenə keçməz qalxdıqları zirvəni. Bir şəhidin bəxtin yazıb ağladım. Bəs analar necə çəkdi bu dərdi? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qarşılarında baş əyirik.